Əgər siz partnyorunuzla deyil, təsadüfən tanış olduğunuz insanla cinsi əlaqədə olursunuzsa, bu təsadüfi cinsi əlaqə sayılır və bu halda siz iki cür cinsi yolla yoluxan xəstəliyə yoluxma yolunuz var. Birinci yol dəri və selikli qişalardan olan yoluxmadır. Yəni, siz əgər cinsi əlaqədə olursunuzsa, yaxın təmasda olursunuzsa, hətta qoruyucudan istifadə etsəz belə, sizdə dəri və selikli qişalardan yoluxma ola bilər. Bu infeksiyalara hepatit B, C, siflis, HIV, həmçinin herpes infeksiyası və papiloma virusu aid eləmək olar. Digər halda, əgər qoruyucusuz cinsi əlaqədə olursunuzsa, sidik kanalına, yəni uretraya cinsi yolla yoluxan infeksiyalar yoluxa bilər. Ureplazma, mikoplazma, xlamidiya, trixomonada, gardenella kimi mikroblar sidik kanalına yoluxub, kanalda iltihab prosesi törədir və nəticədə kanaldan irinli iltihabı proses əmələ gəlir. Həmçinin bu infeksiyon proses də gələcəkdə prostat vəziyyəyə keçə bilər və vəziyyəti daha da ağırlaşdıra bilər.